Respublikada ilk dəfə olaraq Heyvandarlıq Elmi Tədqiqat İnstitutunun Arıçılıq Mərkəzi tərəfindən süni mayalanma yolu ilə 20 ana arı alınıb. Gələcəkdə bu arılardan alınan digər anaların arıçıları verilməsi nəzərdə tutulur. Həmçinin mərkəzin mütəxəssisi ölkədə sənaye arıçılığını inkişaf etdirmək yollarını öyrənmək üçün İsraildə kursda olub. Hazırda yerli cins arılardan il ərzində 5-10 kiloqram arası bal almaq mümkündür. Ancaq yeni süni mayalanma ilə yaradılan arılarda isə il ərzində 30 kiloqrama yaxın məhsul almaq mümkün olacaq. Təmiz qanlı damazlıq Bozdağ Qafqaz arı cinsi üzərində aparılan tədqiqat işlərinin nəticəsi olaraq bu qədər məhsulu bir ilə əldə etmək olar. Ölkədə arı genofondunun qorunması məqsədi ilə yerli və türkiyəli mütəxəssislər süni mayalanma yolu ilə ana arıların alınmasına 9 ay vaxt sərf edib. Məqsədimiz mələzləşməni qarşısına almaq və oradan alınmış süni anaları arıçılara çatdırmaq, həmən süni alınmış analardan arıçılar öz arıxanalarında anaların əvəzləşdiriləcək. Faktiki olaraq arıçılıq mərkəzində süni mayalanma laborası yaradılmış, aparatura ilə təchiz olunmuş və bu da bizə imkan verəcəkdir ki, artıq Azərbaycanda arıçılıq mərkəzində bəlkə də bu ilin sonuna qədər sənaye arıçılığını əsas götürsək, 1000 ana arının yetişməsinə biz nail ola biləcək. Ehtimal ki, biz dövlət proqramı deyilən bir proqramda 2021-ci ildə Azərbaycanın sərhədlərindən kənara 4000 ton balın satışı gündəmdə vardır. Hazırda isə ölkədə ildə 1500 ton məhsul istehsal edilir. 5000 arıçı tərəfindən bazara çıxarılan bal isə tələbatı tam ödəmir. O yüzdən təsərrüfatçılar da Bozdağ Qafqaz arı cinsinə maraq göstərir. 2016-cı ildə digər arı ailələri ilə müqayisədə inanılmaz dərəcədə fərq aşkarlandı. Deməli, bu saf arılar, saf Boz Qafqaz arısı bizdə 15-17 kiloqram bal verdisə, digər arılardan bir təxminən 8 kilodan ortalama bal götürə bildik. Təsərrüfata dəyən ziyanların qarşısını almaq üçün, arıçının daha çox məhsul əldə eləməsi üçün Boz Qafqaz arısının üstünlükləri olduqca çoxdur. Bu yüzdən arıçılığın sənaye üsulu ilə inkişafına dövlət tərəfindən maraq yüksəkdir. Arıçıların İsraildə arıçılığın müasir texnologiyası adlı seminara cəlb edilməsi də bu sahəyə yeni yanaşmadan xəbər verir. Arıxanaların elektron idarə olunması məsələsi artıq gündəmdəydi, onu həyata keçirirlər və bunun əlaqədə bizə kurslar keçirirlər, faktiki reallıqları göstərdilər, hansı alətlərdən, hansı avadanlardan istifadə olunur, hamısını nümayiş elətdirdilər. Sonda orada biz belə qərarlaşdırdıq ki, keçmiş Sovetlər ölkəsində olan arıçıların yeni informasiya məsələsində arıçılıqda yeni texnologiya nə varsa da, balın çəkilişidir mi, balın qablaşdırılmasıdır mı, xəstələrə qarşı hansı müasir preparatlardan istifadədir, necə edək ki, biz sənaye arıçılığını həyata keçirək, bütün dünyada hər bir insanın bala olan tələbatını ödəyə bilək. Hazırda arıçılıq mərkəzində arıların yaz hazırlıq işlərinə başlanılıb. Fərid Mehdizadə, Elnur Vahidoğlu, Emin Məmmədzadə, Görənboy.